Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Amerikalı aktyor William Hurt 72 yaşını qeyd etməyə bir həftə qalmış vəfat edib. Big Az Axşam Az'a istinadən xəbər verir ki, aktyorun oğlunun sözlərinə görə William ötən gün təbii səbəblərdən evdə dünyasını dəyişib. Qeyd edək ki, aktyor 1985-ci ildə Hörümçək Qadının Öpüşü filmində canlandırdığı obraza görə Oscar alıb. Hurt Qaradul Qisasçılar, Beowulf, Challenger, Damagis kimi bir çox ekran işində çəkilib.